Ramazan ayında oruç tutan şəxsin qidalanma rejimi adi günlərdəki qidalanmadan tam fərqlənir. Bu ayda balanslı və keyfiyyətli qidalanmaya daha çox diqqət etmək lazımdır. Yaz fəslinə təsadüf etdiyindən oruç tutarkən aclıq və susuzluğa daha çox hiss etmiş oluruq və bu səbəbdən imsak və iftarda tərkibində maye olan qidalar qəbul edilməlidir. Orqanizmin ehtiyacı olan vitaminlərin, mineralların yetərli miqdarda balanslı olaraq qəbulu mühümdür. Ramazan ayında sağlam şəkildə oruç tutmaq bədən fəaliyyəti üçün olduqca vacibdir. Oruç zamanı xüsusən də imsak və iftar vaxtı qidalanma rejiminə diqqət etmək lazımdır. Ramazanda açılan süfrələrdə sağlam qidalanmaq üçün porsiyaları nizamlamaq lazımdır. Sağlam yeməkləri düzgün və miqdarında çox olmayacaq şəkildə yemək daha faydalıdır. Çox yağlı, çox acıdıcı, yəni çox qızardıcı bir şeylərdən istifadə etməmək daha məsləhətlidir ki, mədəni yükləməsindən. Bədən bütün gün ərzində ac qaldığı üçün aldığı bütün qidaları yəni ekstra qəbul edir bədəndə və hamısını yağa çevirir. Ona görə artıq istifadə etməmək lazımdır ki, qidaları bədəninin qaraciyardı, o qeyri, başqa bir orqanlarda onlar hamısını ağır vəziyyətdə qəbul eləməsin. Bundan başqa bəzi xəstəliklərdən əziyyət çəkənlər üçün oruç tutmaq məcbur deyil. Çünki uzun müddət ac qalmaq orqanizmə fəsadlar verə bilər. Qoca yaşlı adamlar, bunlar da birdən-birə uzun müddət ac qalmaq olmaz. Aşağı təzyiqli, immuniteti zəif olan xəstələr, bax bizim çağırışlarımızın çoxu olur ki, gedirik oruç tutmuş xəstələrdir, bunlar kollapsa düşürlər. Yəni bütün gün ərzində susuz qalırlar, yemək yemirlər, təzyiq düşür aşağı, xəstələr özlərini pis hiss edirlər. Ürək damar sistemi xəstəlikləri olanlar, mədə bağırsaq xəstəlikləri olanlar, immuniteti zəif olanlar olmaz. Amma artıq çəkisi olanlar, ayrı elə bir problemi olmayanlara məsləhətdir. Tərəvəz və meyvələri bol etmək mədə və bağırsaqların fəaliyyətini artırdığından həcm sistemini də rahatlaşdıracaq. Toyuq və balıq yeməklərini sobada bişirmək daha xeyirli olacaq. Uzun müddətli aclıqdan sonra qəbul ediləcək şirinatlar isə qan şəkərinin yüksəlməsinə səbəb ola bilər. Normal kesilmək üçün kalori, 2 dənə yumurta yedim, 2 dənə xurma və suyum içim, bu bəs eləyir. Əgər bunu çox yəyirsən, sən oruç tutmağa dəyməz. Gündəlsən, mən oruç tutam, çox yemək lazımdır. Normal qaydada, axşam da, barazda kəsədə supumuzu, yüngüldə iftarımızı yeyib bəs eləyir. Mən belə gördüm, çox da özümü rahat hiss elədim. Özünü rahat, yəni, hiss eləmək üçün az yemək lazımdır. Yəni, vitaminli olmalıdır, yediniz yeməklə. Meyvə ilə. Xurma da ən əsası, kalorili yemək o deməkdir ki, çoxlu yəyəsən. Ən əsası odur ki, sağlam qidalanmaq. Mənim ən deyəcəyim söz budur ki, sağlam qidalansın. Bu il ölkəmizdə qədir, yəni əhya gecələri 28-30 mart 1 və 5 aprel tarixlərinə təsadüf edir. Ramazan bayramı isə aprelin 10-u və 11-ində olacaqdır. Elnur Vahidoğlu, Ramin İmranoğlu, Gəncə.